danışır biznes. Qonağımız da Arı Xaricdə Təhsil Mərkəzinin təsisçisi Rizvan Qəmbərlidir. Rizvan bəy, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gəlmisiniz. Valla, mənim suallarım çoxdur, amma ən çox məni maraqlandıran məsələlərdən biri odur ki, biz müxtəlif kanallarda reklamlar eşidirik, reklamlar görürük. Atistatla heç bir imtihan vermədən xaricdə universitetlərə qəbul edirik biz sizi. Və ya biz sizi oraya göndəririk. Bəzən adamda qıcıq yaradır. Necə olur ki, atistatla imtihan vermədən sən xaricə gedib universitet oxuya bilərsən? Ola bilər belə bir şey. Nə dərəcədə realdır? Ümumiyyətlə, bunun reallığına şübhəli yanaşmamızın kökündə bizim öyrəşdiyimiz bir təhsil sisteminin də təsiri var. Çünki bizim təhsil sistemi bizi öyrəşdirib ki, belə bir universitet, ali məktəblərə qəbul sistemimiz o qədər çətinləşdirib ki, universitet tələbəsi olmaq inanılmaz dərəcədə çətindir, amma universitetdən məzun olmaq çox asandır Azərbaycan sistemi ilə baxdığımızda. Əslində isə bunun dünya miqyasında götürülən ənənəsi ondan ibarətdir ki, universitetə qəbullar daha asanlaşdırılmalıdır, məzunlar isə, məzuniyyət isə çətinləşdirilməlidir. Azərbaycanda təəssüf ki, bizim universitet sistemimizdə yaxşı oxuyan tələbədə, pis oxuyan tələbədə eyni diplomu alırlar. Amma məsələ, misal üçün Statistika Komitəsinin illik hesabatlarınıza baxdığınız vaxt görürsünüz ki, Azərbaycanda universitet məzuniyyət nisbəti 100%-dir. Yəni bu tam olaraq nə deməkdir? Yəni daxil olan tələbələrin hamısı diplom sahibi olurlar. Amma inkişaf eləmiş, təhsil sistemi inkişaf etmiş ölkələrin ortalamalarına baxdığınız vaxt, misal üçün Amerikanı götürdüyümüz vaxt, məzuniyyət nisbəti 60-65%-dir. Yəni universitetə daxil olan tələbələrin 30-35% məzun ola bilmirlər. Universitet proqramını tamamlaya bilmirlər. Yəni çətin olduğuna görə mi? Bəli, bəli, çətin olduğuna görə. Yəni dolayısıyla buradan çıxan nəticə ondan ibarətdir ki, indi sizin atestatla bağlı sualınıza əsasən deyim ki, universitetə giriş əslində asanlaşdırılma prosesinin nəticəsidir o. Amma atestatla qəbul olmuş bir tələbə qəbul olunduğu universitetdə nə qədər uğurlu olacaq? O proqramı nə qədər müvəffəqiyyətlə tamamlaya biləcək və bir peşəkar kadr kimi iş dünyasına atıla biləcək? Əsas məsələ budur. Biz təəssüf ki, Azərbaycanda belə deyək də övladlarının təhsili üçün hər cür fədakarlığı edən ailələrin bir dünya ölkələr üzrə bir reyting siyasını çıxarsaq, mənə deyər ki, Azərbaycan ilk onluqdadır. Çünki bizim valideynlər daha həssasdır. Bizim valideynlər inanılmaz dərəcədə uşaqlarının təhsilində həssasdırlar. Hər cür fədakarlıq edirlər, məktəbə göndərirlər, gedib məktəbdən götürürlər, repetitor yanına aparırlar, repetitordan çıxarıb xarici dil kursuna göndərirlər və s. və ilaxır 11 il bu uşaqların təhsili daha yaxşı bir universitetə, daha da doğrusu universitet qəbul imtihanı keçib bir universitet tələbəsi adını qazanması üçün hər cür fədakarlıqları edirlər və sonrasını unudurlar. Halbuki bir insanın belə deyək də kariyera səyahəti ən əhəmiyyətli pillələri məhz o dönəmdə başlayır və ona görə də bizim üçün hədəf universitet tələbəsi adını qazanmaqdır. Amma buna görə də biz atestatla qəbul deyiləndə istər-istəməz bizdə belə bir fikir formalaşır ki, yəni bu universitetə əgər atestatla qəbul oluna bilirsə, demək ki, bu universitet keyfiyyətsiz universitetdir. Yox, əslində elə deyil. Adətən atestatla qəbul deyiləndə bizim əksəriyyətin ağlına Ukrayna, Rusiya və ya Türkiyə kimi ölkələr gəlir. Amma dünyanın top 100 universitetləri içərisində 5-dən çox universiteti olan, dünyanın ən keyfiyyətli mühəndisliyi və tibb təhsilini verən Almaniyada belə sizin universitetə müraciət üçün sizdən tələb olunan sənəd atestatdır. Başqa bir imtihan nəticəsi tələb olunmur. Orada yerli vətəndaşlar da atestatla mı qəbul ola bilər? Bəli, yerli vətəndaşlar da, xarici vətəndaşlar da orta məktəb atestatı ilə müraciət edə bilərlər. Bəs bizdə niyə sizcə o sistem tətbiq edilmir? Bizə mane olan nədir? Yəni, bizə mane olan dediyim kimi... Bizim... Yəni, həm atestat özü, onsuz atestatımız olmalıdır ki, universitetə qəbul imtihanında iştirak eləyək. Burada imtihansız universitetə qəbuldan mı söhbət gedir? Burada imtihansız universitetə məsələn, qəbuldan... Məsələn, Almaniya deyirsiniz, ora imtihansız mı qəbul edilir bəli, bəli, universitetə? Bəli. Almaniya, misal üçün, Almaniyada hər hansı bir Azərbaycanlı tələbə, Almaniyada universitet tələbəsi olması üçün, universitet qazanması üçün
atestatı ve Alman dili bilgini gösterdiğin sübut eden bir sertifikat olması kifayet ediyor. Hatta Almanya'da İngiliz dili tahsil veren üniversiteler de var. Aynı zamanda da bu üniversitelere kabul olmak için de İngiliz dili bilgini gösteren senede ihtiyaç var. Sadece bir kırda teknik bir detaylı nezere sattırım. Dinleyicilerimiz için aydın olsun. Almanya 12 yıllık orta tahsil sistemi talep edilir ve bizde de 11 yıllık tahsil sistemi olduğu için adeta Almanya üniversitelerine talebe adını kazanan bizim 11 yıllık tahsil sisteminin mezunları mutlak bir yıl hazırlık koleji okuyorlar Almanya'da. Ve daha sonra kolej bitirme imtihanı verdikten sonra da Almanya'da talebe adını kazanırlar. Yani bu ben tekrar bir daha hatırlatmak için onu geydedim ki bu atestatla bağlı Azerbaycan cemiyetindeki fikir çok hatalıdır ve bu hatalı olmanın sebebi de bizim tahsil sisteminin üniversiteye girişi çetinleştirip üniversiteden mezuniyeti asanlaştırmasından yaranan bir meseledir. Misal için bizim case'lerimiz var, bizim talebelerimiz var. Hatta ben bir neçesinde sosyal medyada mütemadi izleyirəm. Yani bunlar bizim TGDK DİM imtihanından keçid balını toplayabilmediği için mecburen atestatla Türk üniversitelerine kabul olunmuş uşaqlardır. Bunların çoxu adeten gedib Türkiye'de ilk üniversitenin ilk bir ilinde büyük əziyyətlər çekiblər. O sisteme uygunlaşabilmirlər. Ama oradaki üniversite mühiti onları o derecede oxumağa şövq eləyib ki təhsilin, oxumağın, üniversite hayatının bütün vaciliklerini onlara o kadar çatdırıb ki onlar çok başarılı bir şekilde üniversiteyi bitirdiler ve indi de iş hayatında da xeyli uğurları var. Eyni zamanda 500-600 bal üzerinde bal toplanmış ve Azerbaycan'da üniversitelere kabul olunmuş elə tələbələrimiz de var ki bizdeki üniversite mühiti onları təhsildən də soydu, boşmağıdan da soydu ve tamamıyla da farklı istiqamətlərə yayılıb. Təbii ki bütün üniversitelere ait değil. Değil, elbette. Burada elbette. Sayılıb seçilən adlar deyə bilərik biz. Təbii ki. Bəs tələbələr en çok hansı ölkələrə müraciət edir ve en çok hansı ixtisas seçimini seçirlər? Yani üstünlük hansı ixtisasdadır? Yani popüler ixtisaslar var. Her zaman üstünlük müşahidə elədiyimiz tibdir, mühendislikdir, hüquqdur. Bu her zaman üçün bizim coğrafyada en popüler olan ixtisaslar olup. Ölke olarak ise daha çok istifade olunan, daha çok müraciət olunan ölkeler Türkiye ve Avropa ölkeleri, Şərqi Avropa ölkeleri, Baltik ölkeleri vesaire kimi bu ölkelere daha çok müraciətler gelir. Bəs tələbələr orada təhsil aldıqdan sonra, məsələn, sonradan işlə təmin olunmaq necə bu mümkündür? Yəni ora nə qədər rahatdır onlar üçün? Yəni demək olar ki, bir çox xarici ölkələrdə universitet bitirdikdən sonra məzunlar üçün 12 aylıq, 18 aylıq qalıb işləmə icazəsi verən təhsil sistemləri var. Amerika'da xüsusilə texnologiya mühəndisliyi, kompüter mühəndisliyi sahəsində bu müddət biraz artıqdır. Əksər Avropa ölkələrində də bu şans var. Sadəcə məzuniyyətdən sonra yox, eyni zamanda da tələb olduğu müddətdə də xarici tələbələrə həftəlik 20 saat limitində o ölkələrdə işləmə icazəsi verilir. Amma universitet xarici ölkələrdə tələbələrin xarici ölkələri üst tutmağın, üstünlük verməyinin səbəblərindən biri də budur ki, xaricdə keyfiyyətli təhsil verən ali təhsil müəssisələri əmək bazarı ilə, sənaye ilə çox yaxın partnyorluqları var və o partnyorluqda təbii ki, bəzən görürsünüz ki, bizim tələbələr daha hələ 4-cü kursun başlanğıcında belə həmin böyük şirkətlərdən iş təklifləri qəbul edirlər və məzun olanda da müəyyən müddət artıq oranın miqrasiya şərtləri çərçivəsində həmin şirkətlərdə qalıb işləyə bilirlər. Rizvan bəy, əgər təhsil sahəsində fəaliyyət göstərən şirkətlərdən danışırıqsa, siz də həmin şirkətlərdən birinin təmsilçisisizsə, onda gəlin bu biznes barədə də danışaq, çünki təhsil sektorunda, xüsusən də Azərbaycanda xidmət göstərən bir xeyli şirkət var. Xeyli adam da bu bazara girmək istəyir. Siz bayağı yaxşı bir şey dediniz. Azərbaycanlı valideyn övladının təhsilində həssasdır. Lazım olar evini satar, maşınını satar, mülkünü satar, tək uşağını yaxşı yerdə oxutdura bilsin. Bu da həmin şirkətlərin veya şirket qurmaq istəyənlərə biraz motivasiya verir ki, gəlin bunu yaradaq da, onsuz da bu sahədə pul var. Sadəcə bu sektorda Azərbaycanda keyfiyyət nə dərəcədə yüksəkdir? Yəni biz kimə inanaq?
istemezdim təbii şirkət adı çəkək. Amma kime inanaq? Bu keyfiyyətli mərkəzi necə seçməliyik biz? Hər reklamı olana gedib müraciət mi eləməliyik? Mən başa düşürəm sizi. Təəssüf ki, yəni bu sektorda girişi çox asan olan sektorlardan biri olduğu üçün burada da müxtəlif dönəmlərdə, xüsusən bu qəbul mövsümlərində adını ilk dəfə eşitdiyiniz şirkətlərin də reklamları ilə tanış ola bilirsiniz. Burada təbii ki, bizim ən çox diqqət etməli olduğumuz nüanslardan biri o şirkətin etibarlılıq dərəcəsini yoxlamaqdır. Bunu yoxlamağın yollarından biri də onların daha əvvəlki təcrübələrinə baxmalıdır, daha əvvəlki keyslərinə baxmalıdır. Əgər daha əvvəlki təcrübə və keysləri ilə bir müqayisə aparmaqda çətinlik çəkiliksə, qərar vermək, seçim etmək valideyn üçün çox çətin olacaq və o şirkəti seçmək biraz müəyyən istənməyən, arzu olunmayan nəticələrə gətirib çıxara bilər. Misal üçün, mən sizə maraqlı bir fakt deyim. Bizdə Arı Xaricdə Təhsil Mərkəzində bugün hal-hazırda müraciətlərini və qəbullarını apardığımız tələbələrin təxminən 30% ötən il universitetə qəbul olunmalı olan və amma ola bilməyən aldadılmış tələbələrimizdir ki, inşallah bu il proses davam edir. Avqustun sonuna qədər biz onların işlərini uğurla başa çatdıracağıq. Burada təbii ki, önəmli olan o şirkətin kollektivini tanımaq lazımdır. O şirkətin kollektivi xaricdə təhsil təcrübəsi var mı? Ümumiyyətlə, oranın əməkdaşlarının xaricdə təhsil təcrübəsi var mı? Bu da çox önəmli bir nöqtədir. Əgər xaricdə təhsil təcrübəsi olmayan, sadəcə masa başından doldurulmuş qulaqdan dolma məlumatlarla bir məhsul produkt satmaq istiqamətində iş görürlərsə, bu həmin valideyn üçün, həmin tələbələr üçün uğurlu bir seçim olmayacaq. Yəni bu mənada mən elə gəlir ki, burada mütləq və mütləq seçim edən tələbələr və valideynlər xüsusi diqqət etməlidirlər. Bu xaricdə təhsil sektorunda fəaliyyət göstərən şirkətlərin təcrübələrinə, vəd etdiklərinin nə qədərində başarılı olduqlarına, nə qədərində uğurlu keyslərin olub olmadığına baxmalıdırlar, kollektivlərini tanımalıdırlar, universitetlərlə, dünya universitetlərlə əməkdaşlıq proseslərini analiz eləməlidirlər ki, elə qərar versinlər. Deməli, burada ödənişlər də vacibdir. Mən istəyirdim bu məsələyə toxunaq. Ödəniş məsələsi necə tətbiq edilir və ya hazırlanır? Nəyə görə ödəniş edilir? Aydındır. Yəni, bu əslində bu sualın belə deyək də çərçivəsi xaricdə təhsil şirkətlərinin xidməti nədən ibarətdir ki, bunun üçün ödəniş olunur. Çünki bu oxunulacaq universitetin ödənişləri tam fərqlidir. Amma bir də bu biznesdə, biznes strukturlarının ödənişləri çox fərqlidir. Biz adətən, belə deyək, ödənişlərimiz əməkdaşlıq etdiyimiz universitetlər və əməkdaşlıq etmədiyimiz, təbii ki, bütün dünyanın top universitetləri ilə də biz münasibətlərimiz var. Və bu universitetlərin proqramlarını, hər birinin dünyada, belə deyək, Amerikada 3000-dən çox bir universitetdən gedir söhbət. Deyək ki, Türkiyə universitetləri 250-yə yaxın universitet adı var. Özünə universitet axtaran, ixtisas axtaran tələbə bu qədər böyük say içərisindən ələmə metodu ilə universitet seçməkdə çətinlik çəkir istəyir. Onların ixtisas göstəriciləri, nə qədər keyfiyyətli təhsil verdikləri və müxtəlif faktorlar. Bütün bunların hamısını tək-tək bu universitetləri analiz etmə imkanında qabiliyyətində deyil. Dolayısıyla xaricdə təhsil şirkətlərinin qiymətləndirdikləri xidmət məhz bu bilgidir. Bu bilgi və təcrübədir. İkincisi, biz daha çox istiqamətlənmişik. Valideynlər bizə müraciət edirlər ki, yəni xaricdə övladın kariyeri üçün xaricdə təhsil qərarını artıq veribsə, biz məsələn mənim övladım bu ixtisas üzrə təhsil almaq istəyir və xaricdə təhsil almağını arzulayırıq. Biz adətən çalışırıq ki, hər kəsə bunu bu fikri çatdıraq ki, artıq 11-ci sinifə gələndə bu sualların cavablarını axtarmasınlar. Tam tərsi, artıq 7-ci, 8-ci sinifdə oxuyarkən bu sualların cavablarını özləri üçün müəyyənləşdirmə yolunu geçsinlər və biz də bu istiqamətdə, yəni bizim bugün hal-hazırda konsultasiya verdiyimiz valideynlərin əksəriyyəti 7, 8-ci sinifdə, 9-cu sinifdə, yəni bu 11-ci sinif məzunları deyil. Bu son anda gəlmiş uşaq çöldə qalmasın, mütləq bir universitetə əvvəldən qərarını demişiz. Bəli, biz bu əvvəldən qərarın tərəfdarıyıq və bu əvvəldən qərar verilmiş, seçilmiş universitetlər və ölkələr istiqamətində də valideyndən nə tələb olunur, uşaqdan
nə tələb olunur, hansı istiqamət üzrə özünü yetişdirməlidir, hansı proqramlara cəlb olunmalıdır və s. kimi bir növ biz onlara kariyera səyahətində çox erkəndən kompas rolunu oynayırsınız. Bəli, çox erkəndən onların yanında dayanmağa, onlara məsləhətlərimizi, bilgilərimizi, təcrübələrimizi çatdırmağa çalışırıq. Danışır biznes. Avto FM-də tam vaxtında danışır biznes rubrikasında qonağımız Rizvan Qəmbərlidir. Studiyada aparıcılar Milinay və Rəhman Rəsulovdur. Suallar var dinləyicilər tərəfindən Rizvan bəy. Kanada'da təhsil almaq istəyənlər var. Deyir mümkündür yoxsa mümkün deyil. Əsas sual Kanada'ya universitetə qəbul olsaq Kanada'ya viza verilməsi necə olur? Yəni, mən belə başa düşdüm ki, kömək edirsiniz vizada, yoxsa yox? Bəli, bəli, əlbəttə ki, biz viza sənədləşdirilməsində də kömək edirik. Amma dediğim gibi, bu çox texniki bir sualdır. Adətən bu texniki suala cavab verdiyimiz vaxt bu cür sualların da ardı arası kəsilmir və həqiqətən də bu uzun bir zaman ala bilər. Amma ümumi olaraq Kanada'da, Kanada'nın keyfiyyətli universitetləri ilə əməkdaşlıq edirik. Həqiqətən Kanada'da bakalavr və magistratura pilləsində təhsil almaq istəyən tələbələr və o universitetlərin tələbə olması üçün tələb olunan göstəricilərə sahib olan bütün vətəndaşlarımıza xidmət göstərə bilir universitetlərdən qəbullarını almaqla birlikdə. Orada da mı? Yəni Kanada'da attestatsız qəbul edən universitetlər var? Yəni Kanada biraz Amerika qitəsi belə deyə Amerika və Kanada ölkələrinin universitet tələbə seçimləri biraz kriteriyalar başqadır. Kriteriyaları biraz fərqlidir. Bu universitetlər artıq Avropa universitetlərində də bu müəyyən bu ənənəni görmək mümkündür. Bu universitetlər sadəcə tələbənin attestasiya göstəriciləri ilə kifayətlənmirlər. Tələb elədikləri müəyyən beynəlxalq imtahan SAT dediyimiz imtahan kimi imtahan göstəricilərinə fokuslanırlar. Eyni zamanda xarici dil, ingilis dili bilik səviyyəsini göstərən imtahan, beynəlxalq imtahan nəticələrinə fokuslanırlar. Attestat nəticələri təbii ki, qəbul şansına təsir edən faktorlardan biridir. Daha da gücləndirən faktorlardan biri beynəlxalq orta məktəb tədris proqramları var. IB proqram, IB, AP, A-Level kimi Azərbaycanda da fəaliyyət göstərən bu cür beynəlxalq orta təhsil müəssisələrinin diplomlarına da üstünlük verirlər. Daha doğrusu qəbul asanlaşdıran faktorlardır. Amma eyni zamanda da bu ölkələrin universitetləri qəbul etdiyi tələbələr, ümumiyyətlə bu ölkələrin universitetləri o tələbə mühitini bir futbol komandası kimi belə deyək düşünürlər. Futbol komandası deyək ki, misal komanda oyunu. Yəni artıq qapçılarını seçiblərsə, siz istədiyiniz imtahan nəticəsindən ən uğurlu nəticəni göstərin, ən uğurlu, dünyanın ən uğurlu tələbələrindən biri olun. Amma universitet deyək ki, 2022-ci il üçün qapçısını seçibsə, artıq siz sizə rədd cavabı belə verə bilər. Opa. Çünki bunun zamanlamasını düzgün etmək lazımdır. Bu müraciətlərin zamanlama, məsələn, rejidə təhsil şirkətlərinin tələbələrə və valideynlərə köməkdən çox burada rol oynayır. Yəni dediyim ki, artıq qapısını seçibsə hücumçu axtarır. Bəli, yaxşı hücumçususa, bəli, vaxtında müraciət eləməmisinizsə, götürməyəcəklər onu sizə. Bəli, yerləri dolubsa, artıq sizi qəbul etməyəcəklər. Amma biz burada təbii ki, Kanada dediyimiz tək bir universitet demək deyil, Amerika tək bir universitet demək deyil. Alternativ universitetlər var. Bu sahədə belə deyək də, əgər Azərbaycanın o futbol komandasının ən yaxşı qapıcısı və ya hücumçusu ola biləcək formada bir keyfiyyətli təhsil almış şagirdini, tələbəsini qapıçıya ehtiyacı olan universitetlərə yönləndiririk biz təbii ki. İkinci bir məsələ bu universitetlər top universitetlər xüsusilə kalkulyator axtarmırlar. Yəni sizin SAT imtahan nəticəniz 1600 üzərindən 1600 almış ola bilərsiniz. Xarici dil biliniz, ayırsınız, ən yüksək nəticəni toplamış ola bilərsiniz. Amma yenə universitetlərdən rədd cavabı alma ehtimalınız var. Çünki orada sizin sadəcə bu məcburi olan hazırlıq prosesi dediyimiz məktəb həyatından başqa kənarda sizin nələrlə məşğul olduğunuza, dünya görüşünüzə, vizyonunuza diqqət edirlər. Məsələn,
Bəzən olur ki, bu top universitetlərdə daha çox bu ənənə mövcuddur. Müraciət edən tələbəyə 3-4 fərqli 3-4 sualdan ibarət olan suallar ünvanlandırırlar və o suallara verilən cavablar bəzən bir tələbənin həyatını təsir edə bilər. Maraqlı. Misal üçün bizim daha əvvəl qarşılaşdığımız işini apardığımız tələbələrimizdən birinə verilən sual indiyə qədər peşman olduğum bir davranış. İndiyə qədər səni utandıran bir davranışın nə olub? Belə baxanda adi sualdır. Çox adi sualdır. Amma bu suala veriləcək bir cavab. Və yaxud da başqa bir nümunə. İndiyə qədər konfor zonanızı heç tərk etmişsiniz mi? Yəni bir 11-ci sinif şagirdinə verilən bir sual. Adam nə cavab verməlidir ki, xoşlarına gəlsin? Yəni məsələ burasındadır ki, yəni bu sistemin universitetləri məhz bu cür tələbələr formalaşdırırlar və bu tələbələrdən gözləntiləri də ondan ibarətdir ki, sadəcə yaxşı keyfiyyətli təhsil almış bir tələbə axtarmırlar. Eyni zamanda dünyaya, cəmiyyətə, öz ətrafına necə faydalı ola biləcək? Dünyanın istiqamətini necə dəyişdirə biləcək bu tələbə? Bizdən öyrəndikləri ilə kimlərə necə faydası toxunacaq? Bu potensiallı olan tələbələr axtarırlar daha çox və adətən də bunlara təqayirli qəbul təklif edirlər. Yəni ödənişsiz təhsil haqqı, çünki bu ölkələrdə təhsil haqqı yüksəkdir. 20-30 min dollardan başlayır, 80-90 min dollara qədər təhsil haqqı tələb olunur. Dediyim kimi, bu sistem nəticəsində onlar bayaq dediyim futbol komandasını formalaşdıra bilirlər. Mənim yox, dinləyicim başqa bir sualı var. Xahiş edəcəm, buna qısa cavab verək. Dinləyici deyir, yoldaşım orada oxumağa getsə, mən orada işləyə bilərəmmi? Bilmirəm, bu sualı sizə ünvanlamaq nə dərəcədə doğrudur, amma dediyim kimi, bunlar çox texniki suallardır. Bunu biz adətən əməkdaşlarımız daha ətraflı cavablandırırlar. Amma ümumi olaraq mümkündür, bəzi ölkələrdə mümkündür. Bir də bir sualın cavabını öyrənək. Valideyn əgər xaricdə təhsillə bağlı şirkətlərə müraciət eləyirsə, valideyn təbii ki, tamamilə başqa bir sahədə çalışır. O, universitetlərə bir-bir oturub araşdıra bilməz. Necə əmin olmalıdır ki, şirkət onu aldatmayacaq? O baxımdan ki, daha keyfiyyətli və hədəfi olan universitetə yönəldəcək onun övladını. Yəni, adətən mən... Burada valideynlərin xüsusi diqqət yetirməli olduğu məqam. Yəni, bilirsiniz, bu aldanmaq artıq insanlar arası bir münasibətlərdə hər zaman qarşılaşılan bir şeydir. Amma mən elə gəlir ki, ilkin konsultasiya zamanı bir şirkət ofisində şirkət əməkdaşları ilə görüşdüyüləri vaxt valideynlər əksər hallarda aldanıb aldanmayacaqlarını hiss edir. Yox, mən o maddə aldanmaqdan danışmıram. Yəni, vədlərdən danışam. Yəni, bir xaricdə təhsil şirkəti otursun, tərifləsin, axırda elə bir universitetə o övladı göndərsin ki, elə burada otursaydı, bir peşə öyrənsəydi, ondan daha yaxşı idi. Yəni, mən daha qısa bir sözüm yolu olaraq valideynlərə belə bir kömək təklif edə bilərəm ki, həmin xaricdə təhsil şirkətinin daha əvvəlki həmin universitetlərə göndərdiyi tələbələr və valideynlərlə tanış eləsin həmin xaricdə təhsil şirkəti, rahat əmin ola bilsinlər. İndiki dövr... sual var, buyur. Məsələn, hər şeydən danışdıq, düzdə atistat olub, yaxud da imtihanla, imtihansız təhsil almaq. Mənə maraqlıdır, bəs məhdudiyyətlər varmı? Məsələn, xüsusi bir yaş həddi və yaxud da təhsil pilləsinin səviyyəsi, yəni bu kimi məhdudiyyətlər var? Əlbəttə, yəni ölkədən ölkəyə dəyişən məhdudiyyətlər var. Avropanın bəzi ölkələrində 17 yaş məhdudiyyəti qoyur. Bəzi ölkələri 12 illik orta təhsil məhdudiyyəti qoyurlar. Yəni bu baxımdan müəyyən məhdudiyyətlər var. Dil tələbi xüsusi məhdudiyyət kimi diqqət çəkir. Amma bəzi ölkələrdə şərtli qəbul verə bilir ki, dil səviyyən yetərli deyil. Amma gəlib bizdə dil səviyyəni lazım olan mərhələyə çatdırıb, daha sonra təhsilinə davam edə bilərsən. Bu kimi məhdudiyyətlər, hər universitetin fərqli məhdudiyyət qoymaq ehtimalı da var. Yəni. Rizvan bəy, biraz da istəyərdim bu təhsil biznesində, əslində bu söz birləşməsi heç xoşuma gəlmir, amma belə adlandırmalıyım. Niyə ki, misal üçün, Amerikada təhsil üçüncü sənayi. İngiltərədə ikinci sənayidir, yəni həcminə və dövriyyəsinə əsasən. Yəni, sadəcə təhsil biznesinin nəyə xidmət etdiyinə qərar vermək lazımdır. Bu təhsil biznesi sadəcə pul qazanmağa mı xidmət edir,
yoxsa sadəcə bütün cəmiyyətin, insanların pul qazanaraq yaşadıkları ölkəni, yaşadıkları dünyanı daha da gözəlləşdirməsinə mi xidmət? Mən başqa bir şey soruşacağım bu istiqamətdə. Azərbaycanda mövcud qanunvericiliyi mi deyim, qaydaları mı deyim, necədir? Təhsillə... Yaxşı, təhsil biznesində olmaq üçün şirkət yaratmaq çox mu asandır? Yoxsa bizim qanunvericiliyimiz də xüsusi qaydalarla tərtib olunub bu baxımdan? Yəni, bu işlə məşğul olmaq istəyən insandan, şirkət rəhbərindən tələb olunan nədir? Asandır mı burada fəaliyyət göstərmək? Yəni, hüquqi proseslər olaraq təbii ki, bunun sualın bir hüquqçunun cavablandırılması daha doğru olardı. Amma bir sahibkarlıq nöqteyi nəzərindən orta təhsil müəssisəsi açmaq təbii ki, təhsil nazirliyinin icazəsinə, xüsusi icazəyət tələb olunur. Amma hazırlık kursları vesaire kimi bu cür xüsusi özel biznes strukturlarını açmaq üçün belirli qanunvericiliyi kifayət edir. Yani xüsusi tələb yoxdur təhsil mərkəzləri ilə bağlı. Rizvan bəy, bir də mövcud siyasi, iqtisadi vəziyyəti bilirik dünyada. Aləm dəyib bir-birinə. Belə demək daha məqsəd uyğundur məncə. Bu baxımdan istər Rusiya olsun, istər Türkiyə olsun, istər nə bilim Ukrayna universitetləri olsun və digər universitetlər olsun. Reytingdə bir dəyişmələr, yer dəyişmələr müşahidə edilirmi? Hansı universitetlərin, hansı ölkə universitetlərinin reytingi düşür, hansılar qalxır? İndi mövcud vəziyyətdə hansı ölkələrin universitetlərində təhsil almaq daha rahatdır və daha faydalıdır? Universitetlərin qlobal reyting sistemləri var. Bu qlobal reyting sistemlərinin təşkil tərtib olunmasında tərtib olunmasına təsir edən faktorlar o konjektural hadisələr deyil. Universitetlərin təhsil keyfiyyətidir, müxtəlif parametrlər var. Məzunlarının iş tapma nisbətləridir, araşdırma professor müəllim heyətinin məqalələridir, kampüs imkanlarıdır, laboratoriyalardır və s. Bu reyting sistemləri buna əsasən müəyyən olunur və bunlar da dediyim kimi konjektural beynəlxalq hadisələrin təsiri altında deyil. Ona görə universitetlər müharibədən ötən il dünya universitetlərinin reyting siyasi nəyə görə hansı səviyyədə idisə bu gün də eyni səviyyədədir. Yəni orada hər hansı bir dəyişiklik yoxdur. Amma təbii ki bizdən Ukrayna və Rusiyaya öncəki illərdə daha çox müraciətlər olurdu. Amma gördüyüm qədərlə bizim təhsil şirkətimiz arı xaricdə təhsil mərkəzi Ukrayna və Rusiya universitetlərinin əməkdaşlıq etmir. Yəni bu sahədə xidmət göstərmirik. Ona görə mən o ölkələrlə bağlı çox dəqiq məlumatlar verməyə bilərəm. Amma ümumi olaraq bu ölkələrdə oxumaq arzusunda olan tələbələrin daha çox Türkiyə və Şərqi Avropa ölkələrinə meylləndiyini müşahidə edirik. Daha bir sual. Bir neçə müddət problemlər var idi. Tələbələr oxuyurdular, xaricdə universiteti bitirirdilər, gəlirdilər Azərbaycana, diplom tanımırıq. Bəli, təəssüf ki, elə bir problem var. Bu da, indi də var. Bəli, indi də var. Bu da bayaq dediyiniz kimi xaricdə təhsil şirkətlərinin tələbələrə universitet təklif edərkən onlara hər şeyi düzgün, ətraflı izah etməmələrindən qaynaqlanır və bir növdə aldatmalarından qaynaqlanır. Bu diplomları Azərbaycan Respublikası tərəfindən tanınmayan, ölkəmiz tərəfindən tanınmayan universitetlərə göndərilən tələbələrimizdə təəssüf ki, çoxdur. Bu cür halların yaşanmaması üçün bu sahədə təcrübəli və etibarlı şəxslər və şirkətlərlə əməkdaşlıq eləmələrini tövsiyə edirəm. Bir də hər kəs məsələn ətraflı belə qısa və ətraflı istərdə məlumat verə. Niyə mən məhz xaricdə təhsil almalıyam? Xaricdə təhsil almağın üstünlükləri nədir? Gələcəkdə məni hansı üstünlüklər gözləyir? Yəni xaricdə təhsil almaq istəyirəm sualı əslində əgər bunun üçün biz niyə təhsil almaq istəyirəm? Fərz edir ki, biz bu sualın cavabını özümüz üçün vermişik. Niyyəti, yəni bunun səbəbləri müxtəlif olar təbii ki. Daha yaxşı kariyera, daha yaxşı həyat şəraiti və yaxud da insanlığa xidmət, bəşəriyyətə xidmət və s. Bu sualın cavabını biz özümüz üçün inandırıcı bir cavabımızı tapandan sonra ağlımıza gələn ikinci sual da harda? Bəs mən bunu harda oxudum? Bu harda sualına verilə biləcək ən yaxşı cavablardan biri xaricdir. Niyə görə xaricdir? Misal üçün, bəzi ölkələr var ki, biz adətən deyirik ki, xaricdə təhsil almaq bahalıdır. Azərbaycana nisbətən.
Amma bəzi ölkələr var ki, o ölkələrdə təhsil almaq bir tələbənin Azərbaycanda xərcləyəcəyi illik bütçə ilə demək olar ki, eynidir. Bəzən hətta çox daha ucuzdur. Məsəl üçün, Türkiyədə təhsil almaq, Azərbaycanda təhsil almaqdan, ödənişli təhsildən nəzərdə tuturam təbii ki, çox vaxt ucuz başa gəlir. Və yaxud da dünyanın yenə deyirəm, ən keyfiyyətli təhsil müəssisələrinin cəmləşdiyi ölkələrdən biri olan Almaniyada təhsil haqqı ödənişsizdir. Siz 100 avroya universitet tələbəsi olursunuz. Sadəcə tələbənin yaşam xərclərini orada qarşılamaq kifayət edir. İkincisi, bayaq dediyim kimi, xaricdə təhsil almanın bir başqa üstünlüyü, siz başqa bir mədəniyyət, başqa bir ölkə müşahidə edirsiniz. Mən adətən universitetdə dərs deyərkən də tələbələrimlə tanış olanda onlardan soruşduğum iki sual vardı. O iki sualdan biri buydu ki, siz indiyə qədər xaricdə turist kimi olmuşsunuz mu? Yəni, bir tələbə, universitet tələbəsi dünyanın Azərbaycandan və Bakıdan ibarət olmadığını anlaya bilməlidir. Əgər bunu Azərbaycanda təhsil alan bir tələbədirsə, mütləq yay tətilində bir xarici ölkəyə turist kimi səyahət eləməlidir. Əgər 11-ci sinif şagirdidirsə və xaricdə oxumaq həvəsi varsa da, mütləq xaricdə təhsil almalıdır. Rizvan bəy, çox sağ olun bizim suallarımızı cavablandırdığınız üçün. Sizə uğurlar arzulayıram. Təşəkkür edirəm dəvət üçün, çox sağ olun. Danışır Biznes.